Bundan sonra avtobus zolaqlarına daxil olan minik avtomobilləri kameralar vasitəsilə qeydə alınaraq ictimailəşdiriləcək. Oxu24.com xəbər verir ki, Bakı Nəqliyyat Agentliyi bu məqsədlə sürücülərə xəbərdarlıq edib. Qurumun mətbuat katibi Mais Ağayevin Xəzər xəbərə deyib ki, minik avtomobilləri daha çox paytaxtın Qaraqarayev, Babək, Mikayıl, Hüseynov prospektləri, eləcə də Məhəmməd Hadi, Məhəmməd Füzuli, Yusif Səfərov və Əhməd Rəcəbli küçələrində olan avtobus zolaqlarına daxil olaraq problem yaradılar. Mais Ağayev bildirib ki, ictimai qınaq obyektinə çevrilməmək üçün minik avtomobillərinin sürücüləri avtobus zolağının tələbinə riayət etməli, ictimai nəqliyyatın üstünlüyünə anlayışla yanaşmalıdırlar. Avtobus zolağının tələbinin pozulması inzibati məsuliyyət yaratmaqla yanaşı, həm də avtobusla hərəkət edən sərnişinlərə qarşı etinasızlıqdır. Müntəzəm marşrut xətləri üzrə avtobusların rahat və maneəsiz hərəkətinin təmin edilməsi gündəlik səfər sayı 2 milyon 200 min olan ictimai nəqliyyat istifadəçilərinin təyinat nöqtəsinə əlavə vaxt itkisi, əsəb və stres olmadan çatması baxımından avtobus zolaqlarının mövcudluğu mühüm əhəmiyyət kəsb edir. Mais Ağayev qeyd edib ki, zolaqların təşkil edilməsi üçün seçilən küçə və prospektlər avtobusların hərəkət intensivliyi baxımından paytaxtın ictimai nəqliyyat dəhlizləri hesab olunur. Sadalanan yollardan gün ərzində 100 minlərlə ictimai nəqliyyat istifadəçisi hərəkət edir. Qeyd edək ki, avtobus zolaqlarına daxil olan minik avtomobillərinin sürücüləri yol polisi tərəfindən 3 bal və 60 manat miqdarında cərimə oluna bilərlər.